Salam dəyərli izləyicilərim, hər birinizi xoş gördük. Ümidvaram yaxşısınız. Canınız sağlamdır, özünüzü yaxşı hiss edirsiniz. Biz də müşkür yaxşıyıq, salamatçılıqdır. Qərib ölkədə yaşayırıq. Günlərimizi keçirdirik. Dostlar, bugün sizə bir video çəkəcəm. İsveçdə maşınların yuyulması. Maşınlar necə yuyulur? Bütün o prosesləri hamısını sizə göstərəcəm. İzləmədə qalın, bura İsveçdir. Hə, dəyərli izləyicilərim, İsveçdə bir çox maşın yuma növləri var. Onlardan biri avton. Yəni, göstərim sizə daha dəqiq. Arxada yazılıb Biltvət, yəni maşın yuma yeri. Orada avtomat yuyucudur, maşın özü yuyur. Sürücü öz nəqliyyat vasitəsindən girir içəri, ödənişini eləyir və maşın başlayır, avtomat şeylər başlayır maşını yumağa. İkinci bir, normal bizdə olduğu kimi Azərbaycanda xüsusi maşın yuma yerləri var. Biz moyka deyirik, moykalar var ki, gedirsən, ödəniş verirsən, orada işləyən adamlar başlayır sənə maşını yumağa, necə lazımdır. Üçüncü bir maşın yuma növü var ki, mən adətən ondan istifadə edirəm. Səbəb kimi, mən xoşlayıram, səbirəm ki, maşımı özüm yuyum. Ürəyim istəyən kimi təmiz olsun, yəni ürəyimcə olsun. Ona görə həmişə mən maşımı özüm yuyuram. İsveçdə də müəyyən yanacaq doldurma məntəqələri var ki, orada özün, yəni bokslar var. Girirsən ora, ödəniş edirsən və kart alırsan. O kartla sən orada neçə dəqiqə maşın yumusan, nə edəmsən, hamısı o sahada görə qiymət hesablanır və sonda maşın yudun, qutardın, işin bitdi, gedirsən, ödəniş verirsən və çıxıb gəlirsən. Mən ən çox ondan istifadə edirəm, çünki özüm sevirəm maşını yuyum, salonu təmizləyim. Mən də belə bir xəstəyəm, nə edeyim indi? Bir də indi biz maşını necə yuyuruq, onu göstərəcəm, onu da deyim, yəni nəzərinizə çatdırım. Burada biz müəyyən dərmanlardan istifadə edirik. Baxın, bir Affetnik deyilən dərman var. Onu belə bir qaba doldururuq və maşının üstünə səpirsən onu. Maşının üstündə olan bütün çirki, məsəl üçün, normal yayda asfaltın qırıntıları maşına yapışır. Onu bildiyiniz kimi maşından çıxartmaq çox çətin olur. Bu dərman sırf elə bir şeylər üçün nəzərdə tutulub ki, yəni maşının üstündə olan bütün çirki nə var, hamısını təmizləyir. Ondan sonra disklər üçün belə bir dərman var. Bu dərmanı disklərə vurursam, 1-2 dəqiqə, 3 dəqiqə gözləyirsən, su rəngində, adi ağ rəngdə olan bir dərmandır. Ondan sonra, o 2 dəqiqədən, 3 dəqiqədən sonra diski olur qıpqırmızı. O da diskin üstündə nakladqanın bütün çirkini, zadını, hamısını yandırıb çıxartır. Çox effektli bir dərmandır. İndi onları göstərəcəm, yəni öz gözünüzlə görəcəksiniz, şahid olacaq. İlk öncə mən disklərdən başlayacağım. Baxın. Adi gördüyünüz toz rəngdə, ağ rəngdə olan bir maddədir. Amma birazdan bu qıpqırmızı olacaq. Həmin Affetnik dediyimiz dərmanı. Baxın, maşının üstündə çirkləri görürsünüz. Birazdan bunların heç biri inşallah qalmayacaq. Gördüğünüz kimi
Baxın, diskin üstündə olan həmin o maddə qırmızı rəngə boyanıb. O üstündə olan bütün çirki yandırıb. İndi bizdə belə bir kartımız var. Baxın, kart ödəniş sistemi bununla başlayır. Kartı daxil edirik və nə istifadə eləmək istəyirsən, hamısı burada yazılır. İndi maşın necə yuyulacaq, onu göstərəcəm sizə. Qardı artıq, ayaq altıları da hamısını yuduq. Mən Azərbaycandan belə bir salon üçün dərman gətirmişəm, Berol şit təmizləyici. Çox gözəl ətri var. Bir də qriçirin gətirmişəm, təkərləri qaradmaq üçün. İndi qurulama qutardı. İndi inşallah salonu da həmin bu Berolla təmizləyib, ondan sonra təkərləri də qaraldacaq və son nəticəni görəcək inşallah. Maşını yığıb qurtardıq. İndi maşının əvvəlki halı və indiki halına bir dənə ümumi nəzər salaq.
arkadaşlar. Eyni gündə dostumun da maşını yuduq. Ford Fox markalı maşındır. İsveçdə bir yazılmamış bir qanun var. Yəni hamı maşına LED lampalar. Yəni qiyməti çox ucuzdur, həddindən artıq ucuzdur. Ona görə hər kəs yəni eləyir, xəstədir. Onu dedim ki, çox gözəl görsənir. Qızının da adı Zeynəbdir. Sifariş verib belə bir şey. Çox gözəl görsənir. Dəyərli izləyicilərim, şanssızlıq da bu qədər də olmaz. Bayırda gündür. Mən maşını yumuşam. Baxın, yağış yağır. Allahın hər gündə bir şükür olsun. Allah belə məsləhət gördü. Neyini yəyin? Qismət belə imiş. Normalində yağış yağır. Baxın. Hələlik dostlar, bugünlük bu qədər. Ümid edirəm, video xoşunuza gəldi. Yenə də sonda bir şey nəzərinizə çatdırmaq istəyirəm. Məni Facebookdan və Instagramdan da izləyə bilərsiniz. Aşağıda linkləri qeyd edəcəm. Və sizdən xahiş edirəm, videoları bəyənin, paylaşın, dostlarınızı dəvət edin. Və məndə də biraz həvəs oyansın. Özünüzdə müğayət olun, görüşərik. Burası İsveçdir.